efirden məni çıxartmalar, mənə qadağalar. Mən o qədər döyülmüşəm ki, cəmaatım ondan xəbəri olmuyor. Dörd divar və sigaret mənim yeganə dostlarımdır. Kim olur olsun, mən bağışlaya bilmirəm. İndi burada deyirəm, öz zibillərimi açıb qoyuram burada. Zamanla çox şey dəyişir. Bizim verilişdə də dəyişən ulduzlar və onların cavablarıdır. Xoş gördük Nisə xanım. İlk verilişimizdir. İlk növbədə öz adımdan demək istəyirəm ki, ən böyük arzum bugün həyata gerçəkləşdi. Çünki istər sosial şəbəkəmdə olan layihəyə, istərsə Xəzərin dəyişən cavab layihəsinə çoxdan sizi gözləyirdim. Hətta keçən sezondan gözləyirdim. Qismət bugünə idi. Öz adımdan və kanalın adına sizə böyük təşəkkürümü bildirirəm ki, böyük sənətkar canlı karifey bizi qırmadı və necə deyərlər, bizə belə bir fəxr verdi. Can, anarım, izin ver, mən də öz fikirlərimi bu başdan söyləyim. Gözəl təqdimin üçün çox sağ ol. Gecikməyimin, gəlməməyimin nədənləri var. İnşallah o haqda gidişata danışarım. Ürəyimdə o qədər deyilməyən fikirlər var. Çox qohumları özümdən uzaqlaşdırdım, çox insanları özümdən uzaqlaşdırdım. Mən o qədər döyülmüşəm ki, cəmaatım ondan xəbəri olmayıb. Efir üçün müəyyən bir bədəniyyət var ki, onu gözləyiblər. Mən onu gözləmədim. Mənim anlarımla söhbətdə ola bilsin bəzi məqamlar aşıqlansın. Bu sənətə gəlməzdim. Müğənni olmazdım. Xahiş edirəm, millətimiz də, xalqımız da bilsin ki, mən və mənim kimi peşəkar sənətkarları sevən insanlar adından deyə bilərəm ki, daha doğrusu öz adımdan. Anara mənim çox böyük hörmət və rəğbətim var. Mənim üçün çox xoşdur ki, sənlə bu günləri əyləşmişik həm veriliş, həm də stil. Çox sağ olun. Çox xoşdur, Anar, çox xoşdur. Mən də səni xoş gördüm, inşallah. Mənim üçün çox böyük şərəfdir. Təşəkkür edirəm. Böyük sənətkardan belə bir şey etmək. Mənim üçün də, həmçinin anarik. Mən buradayım. İndi rica edirəm. Onda başlayaq. İstəyirəm ki, Xəzərin tamaşaçıları və ümumiyyətlə Azərbaycan tamaşaçısının Nisə xanımın hər bir insanın dərində gizlətdiyi bəzən açıq yaralar mı deyim, zamanında deyə bilmədiyi bir şeylər və yaxud da sevgi, məhəbbət hər bir şeydən yəni olur. İstədiyiniz şeyə. Olur. İlk başlayaq ki, dəyişilməyən gözəlliyimizdən. Nisə xanım, həqiqətən illər keçdi, amma yəni gözəlliyiniz dəyişmədi. O gözlər, o baxış. Bunu kimə borcdusunuz? Mamaya yoxsa papaya? Belə deyək də, bir halda ki, başlanğıc mama ilə, papa ilə başlayır. Mən onlara və ruhlarına çox böyük minnətdarlıq hissi ilə yaşayıram, anar. Ona görə ki, yəqin evlatlarının ruhiyyəsində, qəlbində onlar elə bir cövhər yaradıblar ki, o cövhər mənə gedir. Düşüncəmin, həyat tərzimin, fikirlərimin içində çox gözəl bir ifadəsi olmayan bir şeylər var. Yəqin o insanı, insanın daxilindəkini üzə verir. Düzdür, mən indi özümü düşündüyün kimi də qəşəyən, gözəlliyi ilə bağlı saya bilmirəm. Bu mənim özümə qarşı olan paralel bir şeydir, həm tənqidi, həm də real bir şeydir. O, siz özünüz-özünüzə, amma mən sizə bir dənə söz deyim, Sovetin dövründən, hətta məsəl üçün indinin deyənə qədər məclisdə oturanda, keçmişdən danışanda, yəni sizin adınız ilk. İlk sarışın siz olmuşsunuz. Bəli. Hələ o vaxtı ilkləri bir çox imza siz atmışsınız. Ürəyimdə o qədər deyilməyən fikirlər var. Bəlkə o fikirlər belə az-az adla-butla deyilib, amma
təfsilatıyla bəzi şeylər açıqlanmayıb. O da məndə kompleks demərdim. Mən deyərdim ki, səbirlə gözləmək, müəyyən bir məqamı gözləmək, müəyyən bir anı gözləmək ki, hələ vaxtı deyil, hələ vaxtı deyil. Yəqin ki, bugün mənim anarımla söhbətdə ola bilsin bəzi məqamlar açıqlansın. Ürəyimiz ola bilsin, deyiriz ki. Ola bilsin. Nisa xanım, gözəlliyiniz baş üzə bəla olub. Çünki adətən yəni bir növ bizim millətə tam xas olmayan bir şey. Ağ dərilisiniz, yaşıl gözlüsünüz. Biz məsəl üçün azərbaycanlılar toplum olaraq daha çox içi mən qarışıq. Tündük, məsəl üçün buğdayıq. Bəlkə də o dövrdə yəni sizə Avropa gözəllərinə bənzədirdilər. Nə üçün? Mən deyim. Məsəl üçün bizdə çox müğənnilər deyək ki, öz asudə fikirləri ilə, o da qəbul olunan bir şeydir ki, asudə fikirləri ilə yaşayıb, yaradıblar, oxuyublar. Müəyyən bir efir üçün müəyyən bir bədəiyyət var ki, onu gözləyiblər. Mən onu gözləmirdim. Niyə? Bu, həmişə fikir verərdim. Çox, deməli, Hollywood, Avropa aktyorlarına, artistlərinə onların zahiri görünüşləri məni valeh eləyirdi, sözün əsli mənasında. Brigitte Bardot olsun, bildiniz də. Amma o dövrdə də çox çətin idi onları izləmək. Çətin idi. Yəni, indiki kimi sosial şəbəkə yox. Təbii ki. Televiziya hər şeyi görsək. Ancaq mən izləyirdim, kim xaricə gedir, deyirdim ki, mənə elə bir jurnallar getirir, gidən ki, getirirlər hər il. Burada mı o da? Deyəm, yox, mənə gətirin, onun sahibləri var. Burada bu, onun sahibləri. Amma mənə gətirin Brigitte Bardot haqqında, Sophie Loren haqqında, Marilyn Monroe haqqında, ondan sonra müğənnisiz keç. Ki, mən onların, onlarla təqdir elədiyim bu skulu almacıqlar. Bir də aval, üzün avalı, bir də gözlər. Allah Teala mənə nəsib elədi o skulu, get-gedə. Yəni, fərqləndir. O enerji ilə çəkdiniz onu siz. Bəli, bəli. Çünki çox, bir də ki, anlar bir şey fikir vermişəm. Mənə saçı yığmaq yaraşmır. Elə bil ki, Nisə olur başqa adam. Başqa adam olur. Bu arada Nisə xanım, həm gözəlsiz, çox sağ olun, həm güclüsüz. Bəli. Çox güclüsüz. Anlar, mən ağlatmadan bəli. Bilirəm ki, məsəl üçün, bəzən insanın canı ağrıya bilər, harası ağrıya bilər. Onu görsədmirsiniz. Və illər boyudur bu gücü biriktirib saxlayırsınız. Niyə görə o insan içində əgər varsa o gücün cövhəri onu qoruyub saxlayacaq. İnsan Allaha çox bağlı olanda, anar, Allaha inananda, etibarı olanda nə qədər gücdən düşsəm də, nə qədər xəstə olsam da Allah Teala o iradəni gücü sənə verir. Mütləq verir. İstisnasız. Bax, o çətin günlərdə kimlər oldu yanınızda? İstər qohumlar tərəfdən, istər sənətçilər tərəfdən. Sən nəzərdə tutursan xəstələdiyim dövrləri, yoxsa ümumiyyətlə çətin dövrdə? Heç kəsi mən yaxın buraxmırdım, heç kəsi. Mən sənətə, əsr peşəkar sənətə 72-ci ildə gəlmişəm və 72-ci ildən ta bugünlərə qədər düz arada seçiləsi insanlar var idi, gələk seçimlə onları yaxına bıraxaydım. Heç bir kəsi yaxına bıraxmamışam. Çox qohumları özümdən uzaqlaşdırdım, çox insanları özümdən uzaqlaşdırdım. Çünki uşaq ağlımdan, gənc ağlımdan bilirdim ki, belə şeylər mənə yaxşı nəticə verməyəcək. Rəfiqəm yoxdur, amma bacı kimi bildiyim bir insan var, misal üçün. Amma biz rəfiqə deyirik. Atamla anamın dedikləri mənim ağlımda mükəmməl qalmışdı. Halbuki uşaqlar bu şeylərdən qaçırlar. Ey, mama, sən bilmirsən. Papa, sən bilmirsən, o yaxşı qızdır, yaxşı oğlandır. Və mən görürdüm ki, mən düz eləmişəm. Çünki o yaxşı qızlar, yaxşı oğlanlar mənim bəziləri, həyatımın fəlakəti oldu. Yəni, dərdlərimin üstünə bir dərd əklədilər və o dərdin içində mən sənəti... Sənət insanlardan gedir. Bir də bir söz var, insan bir dəmir dövlə-dövlə bərkiyir. Mən o qədər döyülmüşəm ki, cəmatım ondan xəbəri olmayıb. Bayaq dediyim kimi, efirə çıxanda heç elə bilinmir ki, nəsə bir canımda, nəsə bir mənəviyyatımda bir axsaqlığı var. Bir
değişkenliği var. Ayağımı koydumsa sahnenin meydanına. Duruşta da fark var. Bəli, mən bambaşka aslında. Dəfələrcə müsahibələrdə demişsiniz ki, 50 illik sir saxlayıram içimdə. Bəli, bəli. Yəni ki, o sir əslində söz ümumiyyətlə çox böyük bir silahdır. Sözlə adamı göyədə qaldırmaq olar. Yəni insanı yerə də vurmaq olar. Yəni ki, o 50 illik söz kəlimə sadəcə söz deyil. O adamı bir gecə apara da bilərdi. Yəni mən şəxsən öz sirimlə tək baş başa qalanda çox böyük vahimə hissi yaşayıram. Dərhal hansısa bir güvəndiyim insanı çağıram yanıma ki, gəl kofe içək və yaxud da hansısa film seyredək. Görün, sizdə maşallah o dərəcədə bir güvvə var ki, siz neçə illər deyirsiniz ki, mən heç kim yanıma buraxmıram. Və yox, o sirvizlə baş başasız. Bəli, bəli. Mən bir nəfər böyüklərdən biri demişdi ki, xanıma sual verdim, bir xanıma dedim ki, neçə siz görüşmürsünüz, dərtləşmirsiniz heç kəsinə? Dedi ki, ay kızım, eğer benim bir derdime danıştığım adam əlac eləyə bilməyəcəksə, ben ona hiç vaxt derdimi danışmıram. O benim kulağımda kalmıştır, sonraki ki. Onda belə çıxır ki, həmin o sir, siz illərdir düşünmüşsünüz ki, əlacsız. Bəli, yani. Bəli. Çünkü ben hatta ve hatta əlacı olan bir mövzu hakkında düşünsem, daşınsam ve onu bir kimseyle bölürsem ki buna əlac var ve olmalıdır, olacak arxayın ol, o arxayın ol da 3 tane sual gelip 5 tane nidam. O ondan irəli gəlir ki, zamanında, zamanında kimler... gözləmişsiz, bəli, ama alınmıyor. Bir şey var, zamanında, bəli, mən əminim buna ve utanmadan, çekinmeden, təvəzzökarları kenara koymakla yanaşı demek istedim ki, mən səhnəyə gələn, peşəkar səhnəyə gələn gündən çox sevildim. Azərbaycanda, xüsusilə Bakıda böyük bir ajataj oldu. Aa, sarışın, al gözləri belə, ay kuklaya oxşur, ay belə, ay belə. Alman kuklasına oxşadır. Deyirlər, hə. Mən ondan keyif almırdım. Bak, bugün mən müqayisə edirəm, görürəm ki, çox ifaçılarımıza, xüsusilə indiki gənclərə bir kompliment deyəndə onun ədası, yerişi, baxışı, hərəkətləri, insanların münasibəti tam dəyişir. Bəli. Amma mən onu, Allahım şahid, onu mən dərk eləmədim. Nə saçlarımın sarışın olması, nə gözümün ifadəsi, nə dünya dəyişmədi. Ana, dəyişmədi. Mən şimdi danışıram, bölüşürəm. Efirde insanlarla görüşürəm, özümə sual verəm ki, sən niyə belə oldun, sən niyə dəyişə bilmirsən, istəyirəm dəyişmək. Oha, oha, dəyişmək alınmır. Nisə xanım, sizə belə bir şans verilsəydi, yəni həyata geri qayıdıb və nəyisə fərqli etmək, təxmini nə edərdiniz? Mən ilk öncə bu sənətə gəlməzdim. Müğənni olmazdım. Bəli, müğənni olmazdım, anarım, müğənni olmazdım. Sözün əsl mənasında şov və biznes. Mən getdim Moskvaya. Mən incidim. Allahım şahiddir ki, bütün vücudumda iliklərimə qədər o yaralar, o izlər getmir. Köz bağlamadan bir yaranı bir də qaşınmaq, bir də incitmək bu nə deməkdir? Onda belə çıxır ki, müğənnilik sənətini sizin demək olar ki, ömrünüzün yarısını yolu bambaşqa tərəfə keçirdi. Və atalar sözü var ki, daha çox qardaş Türkiyədə də o söz, sırtımda bıçaq izlərdən yer yox. Yəni demək olar ki, o kürəyinizdəki o bıçaq izləri sırf müğənnilik sənətindən. Aman aman, nəinki sırtımda, nəinki çiynlərimdə, nəinki ürəyimdə. Allahım şahiddir ki, bütün vücudumda iliklərimə qədər o yaralar, o izlər getmir. Gücüm də ondan ibarətdir ki, bugün açıqladım, gücüm də ondan ibarətdir ki, insan döylər də, söylər də, onu alçaldarlar da, onu ucaldarlar da, amma bəs sən içində o gəzdirdiyin sən ki var, onu niyə aşağı salırsan?
özün onu niye aşağılıyorsam, ah sen güçlüsen. Ama ben... siz mühendisliği seçmezseydiniz, belki de 10 milyonluk ülkenin bu güzel sənətinizdən məhrum eləyə bilərdiniz. Şəxsən öz payıma deyirəm ki, məsəl üçün, mən Nisə Qasımovanın mahnılarına böyümüşəm, indinin indisində də dinləyirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bu sözləri eşidəndə ki, mənim mahnılarımla böyümüşsən, başqaları da bəlkəm var, bilmirəm. Və hal-hazırda da dejavü yaşayıram. Siz danışırsınız, mən gözünüzün içinə baxıram, amma özüm sanki film kimi kənardan izləyirəm ki, siz nə şərtindirlərdən keçmişsiniz. Nə gözəl. İndi bax, o yaralar köz bağlamadı. Köz bağlamadı. Və fikir ver, köz bağlamadan bir yaranı bir də qaşımaq, bir də incitmək, bu nə deməkdir? O deməkdir ki, yəni mən gələrəm televiziya çəkilişə və yaxud da qastrollara və yaxud da el şənliklərində, toylarda o bilinmir. Amma evə gələndə çox ağır gəlirəm. Niyə? Məsələn, mən toylara getmə bilərdim. Toylara getmə bilərdim. Və İndiki dövrdən gedir söhbət, yoxsa o dövrə? Başladığım vaxt ki vardı, o dövrdən də toylara getməzdim. Şuurlu sürətdə ilk öncə mən əyləncəli şov proqramın başlanğıcını yaratdım. Anarcan, yaratdım. Sözün əsl mənasında şov və biznes. Bu günləri bəzi insanlarımızda, sənət dostlarımızda şov var, biznes şovdan aşağıdır. Və yaxud da biznes var, elə belə göründü, qiyimlər, şarmı öz yerində, qiyimlər öz yerində, hər şey. Amma baxanda vəhdət azdır. Vəhdət azdır. Amma mən ilk başlanğıcıdan bunun vəhdətini yaratdım. Gələn ifaçılar başladı. Niyə yarıda bıraxdınız? Niyə buna məcbur oldunuz? Mən getdim Moskvaya. Mən incidim. Həmin məkandan incidim. Onlar gələcəkdə başqa cür görmək istədilər. Halbuki o başqa cür mən yarada bilərdim. Hər halda əgər bunu mən təməlin qoymuşamsa, mənə etibar olunubsa, heç bir ifaçı, rəqqaslar, qonaqlar bizdən narazı qalmayıblarsa və gələn də bizə gəlirdi. Müəyyən bir estetik kadrlar var və proses uzun çəkdiyi üçün biz bir bağlaca ayrıldıq reklama və davam elədik. Böyük sənətkar karifeyimiz, canlı karifeyimiz Nisə xanım hal-hazırda artıq buradadır və güman edirəm bəyəndiniz. İndi sən təsəvvür elədin ki, deməli, məkiyaj stilistikanın nə qədər əhəmiyyətli və önəmli bir şeydir. Və sırf o illərə qaytarmaq istədim sizin isə xanım. Sırf o sarı saçlar, o şir kimi belə bir... O abiyomu, o genişliyi. Bax, indi mən əksinə, mən onun müqabilində cavab edəcəm. Kəşk elə bir stilist olardı ki, məni hər zaman məni mən kimi saxlaya bilərdim. Siz dediniz ki, məsəl üçün, zamanı keçmişə qaytara bilsəm, çox peşmanam müğənni olduğuma görə. Axı, siz böyük bir yolu fəth etmişsiniz və Respublikanın xalq artisti olmaq, əməkdar artisti olmaq, xalq artisti ümumiyyətlə adı çox ağır bir addır. Yəni, bu birbaşa xalq sizi tanıyır. Buna baxmayaraq da, hətta da yenə də o fikirdə qalırsınız ki, peşmansız müğənni olduğunuza. Niyə müğənni olmaq istəməzdim? Çox əziyyət çəkdim. Çox əziyyət çəkdim. O acılar, o miskilliklər, o efirdən məni çıxartmalar, mənə qadağalar. Ondan sonra hər hansı bir konsertdən sonra qayıdıb evdə anamla, göz yaşları ilə bir-birdən söhbət eləmək alır. Bu, adicə bir şey deyil. Mənim yadıma gəlir ki, televiziya və radionun yubiley bir konserti idi. Orada bütün adlı-sanlı sənətkarlar ifa edəcəkdi, o cümlədən də mən. Demək, bir mahnı oxudum. Mahnı Qarabağ haqqında idi. Daha doğrusu, bir İstərəm mahnısı var və ortada muğam.
ve ardınca Qarabağ mahnısıydı. Ve sahneye güller gelirdi. Təxmin et ki, benden sonra okuyacak müğənnilər var idi. Bütün zalın gülleri, Allah şahiddir, o dövrün tamaşaçıları belki yaddan çıxarmıyorlar. Bütün güller her yadıma gelir ki, bir yeke hrustal vazada güller getirdiler Sovet dövründən gedir söhbət. Ve o paxıllığı mən gəlib sabahsı günü efirə baxanda, televizora baxanda gördüm Yalçın müəllim oxudu Rızadı. Mama dedim, oturmuşum baxırıq, mama indi mən oxuyacağım. Mama çok qəşəng oxudum. Gözlədim, gördüm, olmadı. Olmadı. Anam çok perişan oldu. Dedi, daha ne kadar olur? Gelirsen radyo fond için muğam yazırsan, onu çıxardılar, yoxdur muğam. Təsnif okuyursan, təsnif yoxdur. Bu, bakarsan belki elementar bir xırda-xırda hadiselerdir, ama onlar mənə ve anama bizle beraber büyük bir travma yaşattı. Aslında xırda değil, sizin talihinizle oynanmış. Ha, yani ki bu bir defa olar, bir il olar, iki yıl olar, beş yıl olar, on yıl olar, 15 yıl olar, 20 yıl olar. Siz özür ki, bildiğime göre özür istiyorum, sözünüzü kəsirəm. Leylini oynamışsınız, o lent yandırılıb. Bu büyük faciədir. Onu şimdi danışım ben size. Ben Leyli oynamadım operada. Orada da beni koymadılar. Ki bütün Leyliler yığışdı, protesto edildi ki, sarı saçlı Leyli olar. Axı, səhnəyə çıxan aktrislar, aktörler, həmin o Leylini, o məcnunu simbolize edib də, yəni bəstəkarın, rejissorun, libretto yazanın onun simbolizəsi çıxır, deyək ki, meydana, səhnəyə. Əgər simbolizədirsə, məyər keçmişdə sarışınlar olmayıb mı? Olur. Keçmişdə kaştan saçlılar, Hürrem. O, bəli. Yəni ona yox dedim buna, amma hər konsertdə biz gəldik, efirə baxdıq. Gördüm, mən oxumadım, bitti konsert. Və bildik bu, kimin əli ilə olub və necə olub. Sən həmin o tarixin sonuna bak. At çekmek istemirsiniz? Yok, at çekmek istemiyorum. Zaten millet bilir. Zaten herkes bilir. Bilsen, at çekmek, onun altında aksent eləmək. Bağışlamışsınız o insanı? Əzim, mən bağışlayıram. Yani Allah bağışlayanı sevir. Ama anar, mən ailə sevənəm, ana sevərəm, ata sevərəm, bacı qardaşlarımı sevən insanam. Mən nə onların məxsusilə də anamın gözyaşlarını kim olur olsun bağışlamıram. Onların bu əziyyətləri, onların hesab elə gedən ki, oturduk gecə səhərə qədər qol boyun oldu, o ağladı, mən ağladım. Dedi ki, Nisə, kim sənə yolunu kəsir, kim sənə bu imkanları vermir. İstəyirəm sənə deyim ki, bırak bu oxumağı, bu əl çəksinlər səndən. Dedim, mama, çünki oldun dəyirmançı, çağır gəlsin, dən kör oğlu. Mən artık illərdir bu sənət yolundayım. Mən bir dən məhəkkət nə olacaq? Gələcəkdə mənim başımın sahibi olmayacaq. O da deyəcəm niyə görə. Amma mən özüm öz başımın çarəsinə və sahibinə baxacağım. İndi burada deyirəm, bütün zibillərimi açıb qoyuram burada, əyləs kimi. Sabah mütləq tapılacaq ki, bunu salıcı baxımdan necə sındıraq? Çünki məni o qədər sındırıblar ki, sınmağımdan məcazi mənadır. Biləklərim ağrıyır, çiğinlərim ağrıyır, qəlbim ağrıyır. Bir şey var, sınmadım. Amma o ağrı acını mən hiss edirəm. İndi bugün tamaşaçılar bildilər ağrı. Çox çətin bir şeydi. Nisə Qasımova olmaq üçün dövdülər. Ağlamayasam. Sizin mahnınızdakı kimi acıların acısı insanın en şirin vaxtına düşür. Bəli, bəli. Ona göre həmin o acıların acısını bu şirin vaxtımla, şirin zamanımla qatıran bir-birindəki o mənim oxuduğum mahnılar var, bilirsiniz de. Mən satdım nəfsinə, qayıtdım, şahana sevgi, gözləyəcəyəm, iki dost, dört divardan sigaret. Bunlar hamısı mənim yaşantımdır, həyatımdır. Qayıtdım. Mən o zamanı gözləyirəm, bax gəlsin, zaman gəlsin, gələcək. Heç üz-üzə təklikdə danışmışsınız mı? Danışmışıq oradan buradan. Nə o insan heç bir şeyi açıb ağartmadı.
Sən nə də sistemimisiniz? Nə də mən? Qaydasız. Sonuncu dəfə nə vaxt danışmışsınız? Nə vaxt üz-üzə qarşılaşmışsınız? Üz-üzə mərhum anamın yasında. Allah rəhmət eləsin. Sağ olsun, öləməm rəhmət. Sağ olsun, gəldi. Mənə detallı danışa bilərsiniz, çünki mən orada alıram və kənardan film kimi izləyirəm onu. Necə oldu, məsələn, nə tərəf? Mən onun gəlişinə heç inanmırdım. Bir dəfə anamın dünyasını dəyişməzdən 3 gün, 4 gün, 3 gün əvvəl dedim, ola bilər də, indi kimlənsə mənim münaqişəm var, bir soyuqluq var, kimsə yollarımı bağlayır, yəni kimsə bağlayır. Ola bilsin, o adamlardan biri gəldi, dedi ki, olub da keçsin belə filan, bağışlayarsam. Anam baxdı, dedi, Nisə, mən onu qoyaram qarşıma, o insanı, ona deyərəm ki, Nisənin nə günahı var idi ki, onun lent yazılarının bəziləri bozuldu, onu konsertlərdə qadağa qoydurdum. Bir də deyəlim ki, onun nə günahı vardı, səndən kiçikdi, sən ondan böyüksən, səni çox sevir. Mən özü də düşünürdüm ki, nə vaxtsa biz həmin o adamla dost ola bilərdik. Bacı kimi və yaxud da ana-bala kimi. Böyük Amma, bir sevgi var, yox, bağlılıq bu, var. Bu danılmaz bir şeydir. Amma nədən? Mən düşünürəm ki, insan əgər sənətkardırsa, necə biz çıxıb hafızdan danışırıq ki, mənim vətənim, mənim xalqım, axı mən də vətənimdə yaşayan bir xalqın kiçicik bir nümayəndəsiyəm. Bunlar nədən olmalıdır, nə üçün olmalıdır? Düzdür. Mənim əlimdə, əgər elə bir səlahiyyət olsa ki, vur, yıx, bıraxma onu, qoyma. Və o xanım ananızın yasına gəlməklə o da bir böyük bir addım idi. O çox böyük addım idi. Mənə belə gəlir ki, burada haradasa bir sir var. O siri mən tapa bilmirəm, amma... Təxmini hansı amma, sir? Sizcə təxmin edin. Yəni ki, çünki belə deyək də... Mənə belə gəlir ki, olub keçərlərin üstündən xət çəkmək üçün o gəlişidir. Qoy mən özümü aldatmayım, cəmatı da yalan deməyim. O, olub keçənlərin üstündən bir xət çəkməkdir. Yəni, mənim ona, o insana qarşı olan müəyyən bir işlər vardı. Onu unutdum. Unutmağı da bacarım, bağışlamağı da bacarım. Onlar məni öldür, məni qıdam. Mənim anama əziyyət verən, mənəvi əziyyət verən istəyir qohum olsun, istəyir qardaşım olsun. Kim olur olsun, mən bağışlaya bilmirəm. Düşünmürsünüz mü ki, aranızda söz aparıb gəzdirən və yaxud da bambaşqa bir sənətçi tərəfdən sizə pisliklər olub və məhz sadəcə olaraq o, yəni digər sənətkarın adı çəkilib? Bunu heç düşünmüşsünüz mü? Düşünmüşəm. Səncə mən düşünməz miyim bu şeyləri? Amma, mənə də çox şey deyirlər. Bizim dövlət televiziyamızda bir musiqi departamentinin sədri vardı. İndi o dünyasını dəyişdi. İllər keçdi üstündə. Mən axı onunla telefonla sual verirdim. Kim? Necə? Yeri gəlmişkən adını çəkməyəcəm. Sədrlərdən biri şəxsən özümə dedi ki, mən artıq bezdim. Filan mahnını gələk oxumazdı, filan şey eləməzdi. Niyə onu bıraxdın? Kökündə sizcə nə dayanır? Yəni, qadın paxıllığımı deyim, sənət paxıllığımı deyim. Axı, belə baxanda... İnanırsan, mən tapmıram. Yəni, mənim özümə də məntiqlə çatmır. Çünki xanım kimi o da çox gözəl xanımdır. Çox da gözəl səsi var, özünün dəsti xətti var. Siz bambaşqasız. Yəni, müqayisə eləmək bilə yanlışdır. Bütün bu illər ərzində çəkdiklərim məni o qədər sındırdı, o qədər məni... Nisə xanım, o sözü deməyin, çünki siz sınmamışsınız. Siz hələ də sevilirsiniz. Həm tamaşaçı, həm xalq, həm show business, həm sənətçilər, hər kəs sizi sevir. Deyim də, həvəsdən düşürdüm bir layihəm olurdu. Artıq o layihəni mən icra edə bilmirdim. Çünki bilirdim ki, bu pozulacaq, bu alınmayacaq. Amma bilin ki, valla mən sınan insan deyiləm. Mənim üzərimə qayalar qədər dərdlər axıtsaz da, bu içəridə olan mənim o cöhərim ki var,
yaşama həvəsini demirəm, o Allahın işidir. O cöhər ki var, o mənlə gedir. O parıltı ki canımsan, var. O mənlə gedir, o heç vaxt əylə bilməz, sına bilməz. Birlik, həmrəlik görüntü baxımından olmamalıdır. Ələ tutduq, göründük. Mən 3-5 nəfər bir yerdə olanda hər hansı birinin o ambisios yanaşmalarını sevmirəm. Mənəm duruşunu sevmirəm. O şeylərdən də mən qaçıram. Mən onu deyim, ha, mən heç vaxt imkan vermərəm. Təbii ki, artıq rejissorun və redaktorun gücündən çox şey asılı olacaq yeri gəlmişkən. Amma mən onları sevmirəm. Çünki mən çox, yəni oğlum diri, Nisa xanım həddən artıq təvəzzülkardır. Bu həddən artıqlığı yığışdırsa, o çox rahat yaşaya bilər. Nisa xanım, bax, müğənniliyi sənətinə gəldiyinizə görə peşmansız. Bəs heç olubmu ailə qurmadığınıza görə peşman olasınız? Heç qətiyyən peşman deyiləm. Deməli, əvvəllər ailə, qohum, qardaş məni belə çiğnlərimə tutub azla itələsinlər ki, bu, git ailə qurda. Bəzən ağlım kəsirdi ki, məndən ailə quran olmaz. Çünki mən azad düşüncəyə malik olan, o xüsusda yaşayan bir insanam. Mən, bəli, mən ailə qursam, mənim oxumağım yaddan çıxacaqdı. Yəni, mən musiqimizə, mədəniyyətimizə o qədər də meyilli olmayacaqdım. Çünki mən çox nigaran insanım, ay kişinin oğlu. Mən evdə oğlum, mən gəlinmə gəlin demirəm, nə bilirsən. Oğluma qız var, düşürəm dallarıca. Nə oldu? Əlim yaxşıdır, hə, yaxşıdır. Çünki zamanında sizi dəlicəsinə sevən insanlar da, yəni, duyulub bu... Şəhər hekayəsi kimi deyil, faktdır bu, həqiqətdir. Zamanında yəni, həm elçiləriniz çox olub, həm sizi dəlicəsinə sevənlər olub. Olub, olub. Məsəl üçün, o, hətta və hətta onların arasında elə indi hal-hazırda mötəbər insanlar var ki, məsəl üçün, mən hətta düşünmürəm ki, bax, görürsən, mən filankəslə ailə qursaydım, mən indi o bir evim yox, 3 dənə villam bəs, olardı. Nisə xanım, gənçkən düşünmədiniz mi, o qorxu qalmadı mı canınızda ki, mən dayaqsız qalaram? Çünki həyatda hər şey ola bilərdi. Yox. Bəlkə xarakterindən sizdən güclü bir insan qarşınıza çıxmadı, bəlkə ona görə evlənmədiniz. Heç düşündünüz mü o haqda? Hər bir qız, hər bir qadın istər ki, ailə qursa, ailə quranda onun, müğənnidən söhbət gedir, onun qayğısı daima çəkilməlidir. Qayğısı çəkilməlidir, onun konsertlərlə maraqlanmalıdır, mahnılarla maraqlanmalıdır. Bunlar hamısını mən düşünürdüm, fikirləşirdim. Amma əksərətən fikirləşirdim ki, axı bu insana əziyyət olacaq, təbii ki, onun peşəsi olacaq, işi olacaq. Bilmirəm, yox, nəsə mənə belə indi, İndi onsuz da mənə çox belə əcaib gəlir, mən ola bilməzdim. Gəldim, oldum insult günün birində, səhərin birində. Sən demə, məni neçə aylarda aldadırlarmış. Ona çox minnətdarım. O əməliyyata görə, onun təşəbbüsü ilə, onun göstərişi ilə oldu. Mənim həyatıma həyat qatan. Mənim ən sevdiyim mahnılar, yəni sizin repertuarda Məni Satdı Nəfsinə, Yalandı Dünya. Bəli. O mahnılar sizə, sizin həyatınıza aidiyyatı var mı? 100%. Onda belə çıxır ki, o mahnılar demək olar ki, sifarişlə sırf sizin həyatınıza görə yazılıb. Məxsusilə Məni Satdı Nəfsinə. Mən insanların arasında satqınları sevmirəm. Satqın sözünü özü mənim üçün çox böyük bir məna kəsb edir. Sən məni satdın, mən səni satdın. O, qlobal bir mövzudur. Dost dostu pula satmaz. Dost dostu karyerasına görə əzməz. Onda belə çıxır ki, sizi mən dost... Mən İkram Əliyevdən xahiş elədim şairdən ki, nəfslə bağlı bir şey yazaq. O da sağ olsun, çox gözəl bir söz yazdı.
Ona ben danışırdım, bak senden sohbet edeyim kimi. Ben o şahılda bir olmuşam, naibin olmuşam, kim ne deyip inanmışam, ne bileyim ne. Öyle alnım kesenden böyle uşağıyla, bugün de uşak kimiyim, İkram sağ olsun. Anında 5 dakika şiiri yazdı Kemal Hanım'ın musikisine. Kim sattı sizi nefsine? Dostlar olup da. Olup da dostlar. Geçmiş olsun. Geçmiş olsun. Nisa Hanım, istiyerdim ki sağlamlığıyla da bağlı danışasınız. Çünkü insanlar arasında qeyri belə düzgün fikirlər yayılmadı. Yəni hər kəs bir fikir söylədi. Siz açıqlama vermədiniz. Yəni tam bəlli olmadı nə idi. İstəyərdim sizdən onu eşidim. Mən bir halda ki buradayım. Bayaq biz bir-birinə qarşı səmimi olmaqdan danışdıq. Yəni reallıqdan kənara qaçmadıq. Halbuki mən illərdir bu haqda heç yerdə danışmamışam. Deməli şəkər oldum mən. Özdəm. Allah şəfa versin. Sağ ol. Allah şəfa verdi. Bir möcüzə oldu. Bir nə bilim Allah'a qurban olum. Deməli malıca gedir öz yolunda. Düşündüm ki o qədər insanlar var ki xəstədir, şəkərdir. Görsən həkim müayinəsi, həkim malıcası, həkimə diqqət o aparır. Yenə ruhdan düşmədim. Yenə gücdən düşmədim. Dedim ki nəsə xəstəlik insanlar üçün, xəstəlik taxta üçün, dağqaya üçün deyil ki. Sonra bir xəstəlik var ki, mən onun adını heç çəkmək istəmirəm. Evdə hamısı ailədə ruhdan düşdü. Elə bir şeydir ki, bu əməliyyat olmalıydı. Tam təsadüf edən bildiniz. Yoxlanışa getdim. Və qəflətən çıxdım. Biraz bəzi şikayətlərim var idi. Mənim saçım niyə tökülür, mən niyə dırnaqlarım belə zəifdir. Belə qəribə bir şeylər, evdə bunları açıqlamırdım mən. Açıqladığım bir şeylər varsa, narahat olma olur da yazdı, nə bilim qışdı, payızdı. Mən də özüm onlara göstərirdim ki, güya inandım sizə, hə, düz deyirsiniz. Amma sonra bir Gülnar xan var dostumuz, ondan gedir həkimə, tam müayinədən çıxaq. Hər şey əla, bir dənə o xəstəlik məni biraz sarsıtdı. Amma yenə dedim ki, mənim uşaqlarım var, balalarım var. Məni sevən bacım, qardaşım uşaqları var. Mən dayanmalıyım. Bu elə bir şeydir ki, bu dayanmır, bu gərək götürülsün. Oğlum zəng elədim, daha doğrusu mən zəng elədim ki, bəs belə-belə vəziyyət, mən neyiniyim? Anında deyəcəm, gələcəm məqsədə, anında əməliyyatda olduğum hər şey yaxşıdır, hər şey yaxşıdır, şükür Allah'a. Əməliyyat oldum, sağalmışam, bir müddət keçirməm, dərman falan qəbul edirəm. Gəldim, oldum insult, günün birində, səhərin birində. Çox pis vəziyyət. Sən demə, məni neçə aylarda aldadırlarmış ki, al 10 günə bitir, 5 günə bitir. Neyse belə. Mən buradan özümü tuturam bizim Azərbaycan xalqına, anar. Vətənpərvərlikdən danışırıq, insansevərlikdən danışırıq. Bu da humanistlikdən. Çox-çox təşəkkür edirəm. Azərbaycanın birinci xanımı, Leydi. Leydi sözündən çox xoşum gəlir. Leydi sözünün əsl mənasında. Ona çox minnətdaram. O əməliyyata görə, onun təşəbbüsü ilə, onun göstərişi ilə oldu. Sonra bu insultda, axır dünya başıma fırlanmışdır. Nə olacaq, müğənniyəm, görkəm var filan. Yine də xanım. Nə bilim, biz də evdə, ailədə Allahım şahidi ki, bugünə qədər ona və ailəsinə dualar oxunur. Mənim həyatıma həyat qatan, məni bu xəstəliklərdən sonra həyata qaytaran, ruhlandıran bizim çox dəyərlimiz, hamımızın çox sevdiyimiz birinci vitse-prezident Heydər Əliyev Fondunun rəhbəri Mehriban xanım Əliyevaya dərin təşəkkürümü bildirirəm.
Keçeyim biraz daha bu tarafa. İstəyirəm ki Nisa xanım müqayisə eləsin. Moskvada olduğunuz dönemde, sonra qayıtdığınız dönemde ve indiki dövrün genç show business əhlini ve ümumiyyətlə show businessları müqayisə eləsək, o vaxt mı çətin idi, indi mi çətindir? Yani fark çok mu büyüktü? İndi çok azaldı. İndi çok azaldı. Şəxsən mənim üçün indi show business çok azaldı. Oxumağı bacaran, bacarmayan. Zahiri görünüşü bir ay evvel başka cür olup da bir aydan sonra başka cür görünen müğənnilər üçün çok azaldı. Ama evvel çətindi. Çətin ona göre ki... Oxumaq bacarmayanlar çoxdur mu hal-hazırda? Hal-hazırda oxumurlar. Çok maraqlı, standart görünüşlərə malik olan müğənnilər var ki, onlar daha çoxdur. Nəinki o çoxluqdan heç olmasa bir beş nəfəri səsi ilə, gücü ilə, performansı ilə... Mənə elə gəlir ki, birlik də yoxdur show biznesdə hal-hazırda. Çünki mən indi hal-hazırda bir süjet qoyacağım, onu kadr arxasında sizə qoymuşdum. Çünki sizin o dövrdə birlik var idi. Var idi. İndi kısa bir süjet göstereceğim. Mən uşaq da deyirəm, sənətim də böyüdü, adım da böyüdü. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sənətkarların qorunmasına qalxan primadonna, digər xalq artisti. İsə Qasımovan başına gələn, yalvarıram mahnısı ətrafında baş verən qalmaqala da bir gənə qalmadı. O mövrünü vurub. Ondan da icazə almaq lazımdır. Anar, ilk öncə Allah İrhamı xanıma rəhmət eləsin. Mən yaslara getmirəm, məxsus İrhamı xanımın yasına gedə bilməzdim. Nədən? Çünki mən onu, o sözü necə deyim, ölmüş bilmirəm. Mən onu yenə sağ salamat sayıram. Mən də eyni. Və onun yeri görünür, əməli başlı yeri görünür. Onun danışıq tərzi, onun şirin ifadələri. Özə çox gözəl, sağlam, mükəmməl bir müğənni idi. Sizcə indi hal-hazırda show biznesdə onun yerini tutacaq biri, bir insan var mı? Yox, yoxdur. Onun yerini tutacaq bir kəs yoxdur. Hər kəsin öz yeri var, qırmayaq başqa sənətkarlarımızı, amma bax, tam ki, hər hansı bir müğənnilə haqqında bir fikir söyləyirdisə, niyə mənim haqqımda səhv danışmadı? Əsla. Deyim hətta bildiyimə görə bir mahnı ilə bağlı, yaşın nə fərqi var ki? Bəli, həm digər sizin mahnınızla bağlı, bu sürətdə də deyir, Brilliant xan yalvarıram mahnısını oxudu, oradan da mövzuya girdi, dedi ki, bu düzgün deyil. Yəni, İlhamə xanımı o, yəni, belə deyim, jest mi deyim, o, yəni, dürüstlük mi deyim, o çox görsənir indi hal-hazırda. Çox görsənir. Mənə o yalvarıram mahnısı təqdim olunanda çox bəyəndim, ritminə fikir. Hı-hı. Mübadiləsinə bağlı bir yanaşmamı dedim və mən bilmirdim ki, deyilənə görə ki, o mahnı əvvəlcə ona verilib, sonra mən oxumuşam. Yəni, bunu mən dəqiq bilmədim ki, bu məsələlərə çox da belə yanaşmıram o cür. Amma çox gözəl mahnıdır və mən də heç onu pis ifa etməmişəm. İlhamə xanımın süjətini görəndən sonra bir balaca məndə cəsarət yarandı, sən demə o dünyadan köçsə belə, onun danışıqlarını eşidəndə insan özündə cəsarət tapırmış. Nədən? Çünki düzü-düz deməkdən çəkinmək lazım deyilmiş. Nisa xanım artıq hazırdır. Güman edirəm ki, Nisa xanımın könlünə oxşadım. Bu arada Nisa xanım çox təşəkkür edirəm ki, Canlı Karifey bizi qırmadı Xəzər TV olaraq, dəyişən cavab olaraq gəldi bizə və belə bir şərəf verdi. Mənim də öz sözlərim var. Gəldiyimlə, indi dəqiqələr sonra gedəcəyim halda çox böyük fərq var. Mən anarıma dərin təşəkkür edirəm
dünya şöhretli stilist ve dünyalarca böyük ürəyi olan anarıma eyni zamanda Xəzər TV-yə təşəkkürlər edirəm. Bu qədər. Bu küçük hədiyələr. Canımın içi bir tanem benim. Sizə yubiley diye hədiyə və niyə görə çok teşekkür ederim. Olduğunu da izah edeyim. İstəyirəm ki bu dəqiqədən sonra həyatınızda bütün o qara gecələr, o ümumiyyətlə qara sözü, qaranlıq günlər bizi unudasınız çok və indən belə ad gününüzdən sonra ancaq ağ günləri yaşasınız. İnşallah. Təşəkkür edirəm bu gözəl günlərə görə və rəmzi sözlərinə görə ki, inşallah ki, bu günlərdən sonra, bu gündən sonra yalnız bizi ağ günlər, amin, işıltılı gözəl günlər gözləyir. Öpürəm hamınızı, təşəkkürlər. Öpdüm. İlk növbədə demək istəyirəm ki, hələ də o bu havadan ayrıla bilmirəm. Çünki Nisə xan böyük şərəf verdi. Və gəldi dəyişən cavaba. Mənə elə gəlir, Nisə xanım həmişəkindən də daha çox səmimi idi və 100% səmimi idi. Görkəm olaraq əslində çalışdım Nisə xanımın ilk mənim uşaqlıq xatirələrimdə olan Nisə xanımı. Mən ilk dəfə Nisə xanımı özümü dərk eləyəndə 91-ci ildə gördüm. Azərbaycan Dövlət Televiziyasının konsertində. Lentasında və o Nisə xanımı yaratmaq istədim. Hətta fikir verdinizsə, saçında aksesuar da taxdım. Bir növ mənim üçün azadlıq rəmzi olan kəpənək taxdım. Çünki Nisə xanım mənim üçün bir bambaşqadır və mənim bu şəxs mənim fikrimdir. Kəpənək bir azadlıq rəmzidir. Çünki kəpənək uçanda həyat rəngərəng olur. Ona görə də istəyirəm ki, Nisə xanımın həyatı indən belə çox rəngərəng olsun. Çünki çox böyük ürəyə və böyük sənətə sahib olan bir xanım.